dağıdıram evləri, ondan sonra cəzalandırır. Anam məni belə cəzalandırır. İstədiyim yerlərə aparmır, planşet mənə vermir, telefon vermir, çöldə oynamağa qoymur. Məni küncə qoyur, bir ayaq üstündə saxlayır. Ata qoymur heç nəyi, qoymur həyətə çıxım, qoymur kompüter, qoymur telefon, qoymur planşet. Mən dərslərimi yaxşı eləmədim, şey yazmadım. Mama mən cəzalandırdı, küncə qoydu, heç nə istədiyimi almadı. Amma mən istəməm belə olsun. Mən bacımı döyəndə məni papam hirslənir, qoyur məni üçüncə. Atam deyir ki, özümü yaxşı apar, sənə iqruşkalar alacağım, gəzməyə aparacağım, şəhərə aparacağım. Mən dərs oxumayanda atam salacaq məni otağa, dedi çıxma otaqdan. Mən paltarımı soymayanda da anam üstümə kişdirir. Anam mənə döyməyə gələndə qorxuram. Atama demək istəyirəm ki, mənə belə cəza verməsin. Sonra bir müddət keçəndən sonra cəzalar yığışdırılır. Bir də şoğ eləsəm, onda təzədən başlayacaq cəza.